Mətbuat xidmətinin rəhbəri çalışdığı şirkəti məhkəməyə verdi. Ramin Məhəmmədoğlu şirkət rəhbərliyini əmək haqqızını mənimsəməkdə ittiham edir. Vaqif firmasının mətbuat xidməti vəzifəsində çalışan tanınmış jurnalist Ramin Məhəmmədoğlu həmin şirkətə qarşı məhkəmə iddiası qaldırıb. Onun sözlərinə görə Vaqif firması və onun rəhbərliyi tərəfindən əmək haqqısı mənimsənilib. Bu yüzden Ramin Məhəmmədoğlu şirkətə və onun icraçı direktoru Qəhrəmanov Qəhrəman Qiyasoğluna qarşı əmək haqqı tələbinə dair yardımlı rayon məhkəməsində iddia tələbi irəli sürüb. 27 oktyabr 2021-ci il tarixində yardımlı rayon məhkəməsində iddia üzrə hazırlıq iclası keçirilib. Mətbuat xidmətinin rəhbəri bildirir ki, şirkət və şirkətin direktoru Qəhrəmanov Qəhrəman Qiyasoğlu əmək qanunvericiliyinin tələblərini kobud şəkildə pozaraq onun əmək haqqısını mənimsəyib. Ramin Məhəmmədoğlu iddia edir ki, 10 oktyabr 2019-cu il tarixindən Vaqif firması firmanın qanun təmsilçisi Qəhrəmanov Qəhrəman Qiyasoğlu onunla rəsmi şəkildə əmək müqaviləsi bağlayıb və həmin tarixdən də o şirkətin mətbuat xidməti vəzifəsində təyin edilib. Adına əmək haqqı kartı sifariş edilib. Ramin Məhəmmədoğlu bildirir ki, şirkətin mətbuat xidməti vəzifəsində işlədiyi illər ərzində əmək qanunvericiliyinin tələblərini pozmamış, əmək funksiyasını vaxtı-vaxtında yerinə yetirmişdir. Lakin bir neçə aydan sonra əmək haqqı kartına maaş vurulmayıb. Şirkətdən ona bildiriblər ki, adına başqa yeni bir kart sifariş edilib, həmin kart gəldikdən sonra maaş alırdı. O vaxtdan indiyə qədər kartını şirkətdən ala bilməyən Ramin Məhəmmədoğlu rəhbərlik işlərində saxlayır, hər dəfəsində də rəhbərlik müxtəlif bəhanələr gətirir. Sonda isə şirkətin direktoru Qəhrəmanov Qəhrəman Qiyasoğlu ona bildirir ki, şirkət fəaliyyətini dayandırıb. Ramin Məhəmmədoğlu şirkətin ona olan əmək haqqı borcunu tələb etsə də, şirkətin direktoru Qəhrəmanov Qəhrəman Qiyasoğlu isə ona pul yoxdur, get özünə başqa iş tap deyib. Ramin Məhəmmədoğlu artıq bundan sonra məhkəməyə müraciət edərək məsələnin məhkəmə müstəvisində mübahisələndirilməsinə qərar verib. Hazırda Vaqif firmasının mətbuat xidmətinin rəhbəri Ramin Məhəmmədoğlu əmək haqqı tələbinə dair iddiası yardımlı rayon məhkəməsinin icraatındadır. Növbəti məhkəmə prosesi 12 noyabr 2021-ci il tarixinə təyin olunub. Azinform.az informasiya portalı Ramin Məhəmmədoğlunun müsahibəsini təqdim edir. Mən Ramin Məhəmmədoğlu, Vaqif firmasından mətbuat xidməti vəzifəsində çalışıram. Deməli 2019-cu ilin oktyabr ayının 10-u tarixindən deməli Vaqif firmasından aramıza əmək müqaviləsi bağlanılıb. Əmək müqaviləsinə də əsasən mən həmin firmanın, şirkətin belə deyək, yəni mətbuat xidməti vəzifəsində çalışıram. Lakin buna baxmayaraq ki, əmək müqaviləsi var aramızda, işçi ilə işə götürən arasında əmək müqaviləsi, yəni əmək qanunvericinin tələbləri səviyyəsində tənzimlənsə də, lakin yəni mən bir neçə ay əmək haqqı aldıqdan sonra, yəni firmanın, belə deyək, Vaqif firmasının qanunlu təmsilçisi, icraçı direktoru Qəhrəman Qəhrəmanov mənim əmək haqqımı mənimsəyir. Deməli, əmək qanunvericiliyinin tələblərini çoxlu şəkildə pozmaqla, yəni mənim əməyimi istismar etmişdi. Baxmayaraq ki, yəni mən çalışdığım dövrlərdə üzərimə düşən vəzifəni, öhdəliyi, yəni mənə verilən tapşırıqları vaxtı-vaxtında yerinə yetirmişəm. Yəni şirkətin gördüyü işlərin fəaliyyəti ilə bağlı mətbuatda açıqlamalar vermişik. Yəni mətbuatda belə deyək, preslerislər biz təqdim eləmişik. Lakin buna baxmayaraq şirkətin rəhbərliyi tərəfindən mənim əmək haqqım mənimsənilib. Deməli, baxmayaraq ki, həmin tarixdə mən işə qəbul olduğum tarixdən mənim barəmdə şirkət banka deyək, belə deyək də əmək haqqı kartı sifariş versə də, lakin sonradan əmək haqqı kartını dayandırmışdı və amma bunlara baxmayaraq mənim bu gündə əmək fəaliyyətim davam olunur. Yəni mən bununla bağlı rəsmi qaydada da biz sorğu vermişik. Yəni biz araşdırmışıq ki, yəni hal-hazırda əmək haqqım mənimsənilsə də, hal-hazırda mənim əmək qanunvericinin tələbinə uyğun şəkildə mənim əmək müqaviləmə xitam verilməyib. Yəni bilirsiniz ki, ilk öncə yəni işçi ilə işə götürən arasında hər hansı bir əmək müqaviləsi pozulmuş olarsa, belə deyək, işçi əmək funksiyasının tələblərini pozmuş olarsa, şirkət rəhbərliyi tərəfindən işçinin əmək nizamını pozduğu ona görə xəbərdarlıq olunmalıdır, töhmət verilməlidir, şiddətli töhmət və sonradan həmkarların qərarı ilə adam işdən azad olunmalıdır. Lakin bunlara baxmayaraq qarşı tərəf, yəni şirkət rəhbərliyi Qəhrəman Qəhrəmanov əmək qanunvericiliyinin tələbini özü kobud şəkildə pozmuş, qanunlara saygısızlıqla yanaşaraq məni
heç bir əsas olmadan deməsinə görə işdən azad etmişdi. Biz bilirik ki, bugün bir çox şirkətlər var ki, yəni dövlət vergi reyestrindən, qeydiyyatdan keçməklə, yəni müəyyən, belə deyək, dövlət tərəfindən ayrılan vəsaitləri mənimsəməklə məşğuldur. Lakin belə başa düşürəm ki, bugün elə bu Vaqif firması da yəni həmin şirkətlərdən biri olub. Çünki bunu belə deməyə o mənə əsas verir ki, həmin şirkətə qarşı mənim məhkəmə iddiam var idi. Yəni bugün Yardımlı rayon məhkəməsində bizim hazırlıq iclasımız həyata keçirilirdi. Lakin müəyyən səbəblərdən mən məhkəmədə iştirak edə bilməsəm də, yəni məhkəmə iclas katibi ilə əlaqə saxladıq və burada bir məsələ ortaya çıxdı ki, məhkəmə iclas katibi mənə deyir ki, həmin şəxsin uyğunluğu ünvanı üzrə deməli məhkəmə bildirişi göndərib, həmin şəxs müəyyən olunmur. Belə çıxır ki, həmin şəxs, həmin adda elə bir şəxs yoxdur. Yəni müəyyən olunmursa, yəni bu onu demək istəyir. Deməli burada bir məsələ də ortaya çıxır ki, mən onu da yeri gəlmişdən qeyd edim ki, mən bununla bağlı mən digər adiyyatı qurumlara da müraciət eləmişəm ki, yəni həm belə deyə adiyyatı qurumlardan biri də ki, bilirsiniz ki, yəni bu vergidən yayma halları bu tip şirkətlərdə daha çox olur. Yəni mən 6 saylı ərazi vergilər idarəsinə də müraciət eləmişəm ki, həmin firmanın vergidən yayma məsələləri araşdırılsın və məlum olub ki, həmin şirkət, yəni həmin Vaqif firması MMD vergidən yayınır və əlal xüsusda hal-hazırki vəziyyətlərdə həmin şirkətin üzərində səyyar vergi yoxlamalar həyata keçirilir. Yəni məsələnin indi bizim hazırlıq iclası noyabr ayının 12-sinə təyin olunur. Yəni burada məsələ odur ki, insanların, yəni işçilərlə baxmayaraq ki, əmək müqaviləsi bağlanılır və belə olan halda işə götürən tərəfindən yəni işçilərin əmək müqavilələri pozulur, onların əməyi istismar olunur, onların əmək haqqı mənimsənilir. Yəni bu kimi ciddi faktlar ortaya çıxır. Mən burdan xahiş edirəm adiyyatı qurumlardan, yəni bu Vaqif firmasının ən azından mən burdan müraciət etmək istəyirəm Azərbaycan Respublikasının baş prokurorluğuna və Korrupsiya Qarşı Mübarizə İdarəsinə ki, yəni burada mən elə bir şübhələr yaranıb ki, firmanın fəaliyyətində artıq korrupsiya cinayətləri mövcuddur. Dövlətdən ayrılan dövlət vəsaitini mənimsəməklə, yəni məşğul olan bu şirkətin fəaliyyətini yoxlasınlar. Yəni bir çox mən hesab edirəm ki, ciddi korrupsiya cinayətləri, korrupsiya hüquq pozmaları ortaya çıxacaqdır. Yəni bizim də məhkəmə prosesimiz növbəti ayın deyək, noyabrın 12-sinə təyin olunmuşdu. Qarşı tərəfdə bildiyiniz kimi məhkəməyə hələ ki yeri müəyyən eləmək mümkün deyil, amma burada bir məsələ var ki, Vaqif firması MMC Yardımlı rayon Boravar kəndindən olsa da hüquqlu şəxsi, yəni onu bugün tapa bilməsələr də, ancaq onun icraçı direktoru Beyləqan rayon Eyvazarlar kəndindən Qəhrəman İdiyas oğlu Qəhrəmanovdur. Yəni bunu müəyyən biz əlavə vəsadətlərdən də təqdim edəcəyik məhkəməyə ki, cavabdeh olaraq. Yəni işə götürən şəxs birbaşa məni həmin Qəhrəman İdiyas oğlu Qəhrəmanovdur ki, yəni mən hesab edirəm ki, həmin şəxsin özü cavabdeh olaraq məhkəməyə çağırılmalıdır və bütün gələcəkdə mənim iddiam təmin olunduğu halda, yəni həmin borcun, əmək haqqı borcunun mənə ödənilməsi tələbi birbaşa həmin cavabdeh şəxsin üzərinə yönəlməlidir.